Onu tanıyan herkes bilir ki, qələmindən çıxan bütün yazıların arxasından onun sınmaz, dönməz, əyilməz şəxsiyyəti boylanır. Bu isə qələm əhli üçün çox vacib şərtdir. O, ətrafımıza cərəyan edən irili xırdalı bütün hadisələrə yalnız öz gözləri ilə baxır, öz ağlı ilə qiymətləndirir. Bu sözlər mərhum xalq şairi Bəxtiyar Vahabzadənin ömrü boyu vətəninə, millətinə, doğma ana dilinə səcdə qılan, onların taleyini öz şəxsi taleyi bilən və bu əqidəsi uğrunda qələmi ilə çırpışan əsl vətəndaş jurnalist, tarix alimi Şirməmməd Hüseynov haqqında səsləndirdiyi fikirlərdir. Eyni zamanda bu ad özündə bir çox xarakteristikanı birləşdirir. Nizami təqaüdlü, qızıl qələm mükafatlı, əməkdar jurnalist fəxri adlı, şərəf ordenli, ali media mükafatı laureatı, Azərbaycanın mətbuat tədqiqatçısı, milli mətbuat tariximizin araşdırıcısı, prezident təqaüdçüsü, Bakı Dövlət Universitetinin professoru, görkəmli alim. Bugün Şirməmməd Hüseynovun doğum günüdür. Yaşasaydı, 96-cı ömür yaşını qeyd edəcəkdi. O, 1924-cü ildə Şəkidə dünyaya göz açıb. Böyük ömrün yolcusu olan bu şəxsiyyət, Azərbaycan tarixinin ən önəmli hadisələrinin canlı şahidi olub. Şirməmməd Hüseynov, Azərbaycanda Sovet rejimi qurulana qədərki dövrü mətbuatı böyük səbir və həssaslıq araşdırıb. Məmməd Əmir Rəsulzadə, Əhməd bəy Ağayev, Əli bəy Hüseynzadə, Ömər Faiq Neymanzadə, Üzeyir Hacıbəyli kimi böyük qələm sahiblərinin dəyərli fikir və mülahizələrini üzə çıxararaq çağdaş Azərbaycan oxucusunun diqqətinə çatdırıb. Bu münasibətlə 1998-ci ildə Məmməd Əmir Rəsulzadə adına mükafatı ilə təltif edilib. Alimin Müstəqilliyin Çətin Yolu, Reallıqlar, Düşüncələr kitabı işıq üzü görüb. 800-dən çox elmi publisistik məqalə, 15-dən artıq kitab və monoqrafiya müəllifi olan professor Şirməmməd Hüseynov son 25 ildə mətbuat təhqiqatçılığının çox mühüm və maraqlı bir üslubunu yaradaraq inkişaf etdirib. Mirzə Fətəli Axundovdan başlamış, Məmməd Əmir Rəsulzadəyə qədər gedən bir yolun ən gizli publisistik anları onun qələmində yenidən dirçələrək müasirlik və aktuallıq keyfiyyətlərini üzə çıxarıb. Mətbuat tariximizin qaranlıq səhifələrinə işıq salanların arasında Şirməmməd Hüseynovun adı ön cərgədə çəkilir. Qeyd edək ki, Şirməmməd Hüseynov 24 iyun 2019-cu il tarixində 95 yaşında vəfat edib.